Nəsimi rayon polis idarəsinin 22-ci polis bölməsinin əməkdaşları əməliyyat məlumatı əsasında həyata keçirdikləri tədbir zamanı Bakı sakini əvvəllər məhkum olunmuş 1973-cü il təvəllüdlü Kamran Abuzərovu saxlayıblar. Ondan Makarov markalı tapança, 1 ədəd patron darağı və 8 ədəd patron götürülüb. Abuzərov silahı bir müddət əvvəl əldə etdiyini və satmaq niyyəti ilə özündə saxladığını bildirib. Polis əməkdaşı mənə yaxınlaşdı və bölməyə dəvət etdilər. Üzərindən baxış zamanı üstündən bir makar tapanca və 8 ədəd güllə patron aşkar olundu. Polis idarəsinin 21-ci polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı isə narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Sumqayıt sakini əvvəllər məhkum olunmuş 1991-ci il təvəllüdlü Məmməd Vəliyev saxlanılıb. Ondan satmaq məqsədi ilə əldə etdiyi 1 kilogram 950 gram narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Sosial şəbəkə vasitəsilə İran vətəndaşı Səsad adlı şəxslə tanış olmuşam. Mobil telefonuma ünvan göndəriləcəyi haqda söz vermişdir. Heroin adlı narkotik vasitəni götürüb aralaşarkən Nəsim polis əməkdaşları tərəfindən saxlanılaraq üstümə baxış keçirilmişdir. Heroin adlı 1.900 narkotik vasitə aşkar olunmuşdur. Nəsimi polisi tərəfindən son günlər keçirilən tədbirlər zamanı müxtəlif şəxslərdən ümumilikdə 2 ədəd Kalaşnikov avtomatı, 5 ədəd Makarov konstruksiyalı tapança, 60 ədəd patron, 7 ədəd patron darağı əməliyyat yolu ilə aşkar edilərək götürülüb.